Bismillah. Salam, hər vaxtınız xeyir olsun. Dəyərlilə izləyicilərim, kanalıma xoş gəlmisiniz. Əvvəlcədən kanalıma abunə olub bəyənməyi unutmayın. Qış aylarının əsl içəcəyi olan, soyuq havada içilən salep hazırlayacağam. Əvvəlcə qabıma yarım litr süd əlavə etmişəm. Üzərinə bir istəşən su əlavə edib qarışdıracağam. Bura 5 xörək qaşığı şəkər tozu əlavə eləyirəm. 4 çay qaşığı qarğıdalı nişastası. Sayqaşının ucunda darçın əlavə edib qaynadacam. şənə qədər bu formatda qarışdırmaq lazımdır. Soyuqdəyməyə kirib xəstəliklərində də çox yaxşı effekt olur. Artıq salatımız hazırdır. sizlər də hazırlayın. Göz sağınızı halal eləyin. Allah hər kəsin süfrəsini, rozisini bələ eləsin. İndidən hazırlayın, hər kəsə nəş olsun. Həlalik.